Salam əziz şagirdlər. Bugün tərs trigonometrik funksiyalar haqqında danışacağıq. Sualımız 20 sual təqdim edəcəm. Deməli, çox da çətin bir bölmə deyil, ölümcül bir bölmə deyil. Amma bəzi suallara diqqətli şəkildə baxsaq çox yaxşı olar. Birinci dərs kimi izah eləsəm, birinci bilməliyik ki, arctangent, arcsinus bu funksiyalar tək funksiyalardır. Tək funksiya olanda mənfini verə bilər qabağa. Amma cüt funksiya və ya kosinusdan kotangens isə nə tək nə də cüt funksiyalardır. Onların mənalarını başa salacağam. Keçək sualların izahına. Arctangent -1 üstə gəlsin. Arcsinus kök altında 2 bölünsün 2 çıxılsın arccosinus -2/1. Belə. Uşaqlar, bu mənfini verəcək qabağa. Arctangent 1 üstə gəlsin. Arcsinus kök altında 2 bölünsün 2 çıxılsın. Bunda isə mənfini verə bilmir qabağa. O baxımdan belə olacaq. Pi çıxılsın bu. Arccosinus 2/1. Belə. İndi uşaqlar, tangens 45-in 1-i nə vaxt alır? Tangens 1-i hansı bucaqda alır? Mənfi pi bölünsün müsbət pi bölünsün 2-də. Mənfi pi bölünsün 4. Yəni 45-də. Belə deyə bilərəm. 45 dərəcədə. Amma elə bir dəfə pi bölünsün 4 yazsam çox yaxşı olar. Mənfi pi bölünsün 4 isə mənfi qabaqdadır. Yaxşı, sinus kök altında 2 bölünsün 2 nə vaxt alır? Pi bölünsün 4-də. Çıxılsın pi kosinus 2/1 nə vaxt alır? 60. Yəni pi bölünsün 60 pi bölünsün 3'dür. Bu pi bölünsün 4'də islah etdi. Oldu mənfi. Pi'dən pi bölünsün 3 çıxanda 2 pi bölünsün 3. 2 pi bölünsün 3 olacaq. İkinci sualda eyni qayda. 3'ə baxaq. Yenə də qaydamız necə idi? 2 kosinus mənfi olanda arccosinus olurdu pi çıxılsın arccosinus 1 çıxılsın 3/1 3/1 arccosinus kök altında 2 bölünsün 2 biləcək. 2 üstə gəlsin 2 arccosinus 0. İndi uşaqlar, deməli 2 kosinus 1-i nə vaxt alır? 0'da da. Deməli o olacaq 2 pi. Yəni bu 0 edəcək. Pi'dən də 0 çıxanda pi alınır. 3/1 kök altında 2 bölünsün 2'ni də alır. 45 dərəcədə. Pi bölünsün 4'dür bu da. Ondan sonra 2 0'ı nə vaxt alır? 90'da. 2 pi bölünsün 2. 2'də də ixtisar etdi. Alınacaq 2 pi çıxılsın pi bölünsün 12. 3 4 12 çıxılsın pi. Bu da uşaqlar 2 pi'dən pi'ni çıxanda pi. Pi bölünsün 12'də pi. Bunu məxəzən 1 açsam 12. Bu da 1. 12'də 12 pi'dən pi çıxanda 11 pi olacaq. 12 pi'də 12'də 11 pi. Elə bir cavab var, baxaq. Nəsə səhv elədik. Hə, bu toplamadır. Mən çıxma yazmışım. Bu toplamadır uşaqlar. Bu toplamadır. Bu toplamadır axı. Bu da olacaq 3 pi'də 3 pi. Minus pi bölünsün 12. Bu da necə 35 pi. 35 pi deyəcək. Belə. Uşaqlar, mən belə bir qayda demişdim. Demişdim, arcsinus alfa üstə gəlsin arccosinus alfanın qiyməti həmişə pi bölünsün 2'dir. 4 vurma pi bölünsün 2. Bu da ixtisar gedəcək. 2 pi alınacaq. Belə. Cavab bu şəkildə olacaq. Arccosinus kök altında 3 bölünsün 2 nə vaxt alır? Deməli,
bu bildiyimiz kimi kök altında 3 bölünsün 2-ni alır 90 yox. 30-da. Pi bölünsün 6-da. Gəl belə baxaq. Ondan sonra bu mənfini verəcək qarşıya. Sinus 2-də 1 nə vaxt alır? O da alır 30-da. O da olacaq pi bölünsün 6. Yaxşı. Tangens kök altında 3-ü nə vaxt alır? Bu tangens tək funksiya olsun. Mənfini verəcək qarşıya çıxılsın. 30 dərəcə edəcək. Bunu da 60 alacaq. Pi bölünsün 3-də. Pi bölünsün 3-də. Deməli, baxaq indi. Bu da kotangens -1, amma bu verə bilmirdi mənfini qabağa. O baxımdan pi çıxılsın. Pi çıxılsın. Kotangens pi bölünsün 45-də, yəni 1 alınır. Baxın, pi bölünsün 6 ilə pi bölünsün 6-nı toplayanda pi bölünsün 3 alınacaq. Bunlar hamısı istilaş gedəcək. Pi-dən də pi bölünsün 4 çıxanda -3 pi bölünsün 4 alınacaq. 8-i də başlayaq. Sinusun mənfisi verəcək qabağa. Mənfi sinus, aksinus 2-də 1 nə deməkdir? 2-də 1 nə vaxt alır sinus? Pi bölünsün 6-da. Düzüm. Kosinus mənfini verə bilmir qabağa. Amma belə olur. Pi çıxılsın. Pi çıxılsın. Kök altı 2 bölünsün, pi bölünsün 4-də alır. Ondan sonra tangens verəcək -1. Mənfi 1-i nə vaxt alır? Pi bölünsün 4-də. Pi bölünsün 4-də. Elə alır da. Pi bölünsün 4-də. Tangens neçədir bu? Kök altında 3. Kök altında 3 qalır. Deməli, tangens pi bölünsün 3-də. 60 deyən. İndi mənfi pi bölünsün 6. 3 pi bölünsün. Deməli, 4. Bir də pi bölünsün 4. Bir də. İndi deməli, uşaqlar. Baxaq, indi bir dənə. Bir dənə pi bölünsün 3 olacaq. Bu, mənfi pi bölünsün 6 ilə toplayanda. Bir də bucaqlarla işləmək daha yaxşıdır. Radiyandansa bucaq daha gözəldir. Gəl bucaqdan işləyək. Sonda radiyanla ifadə ilə ondan min dəfə yaxşıdır. Bax, 8-ci suala bir dəfə də baxaq. 2-də 1-i nə vaxt alır? 2-də 1-i -30-da dərəcə. Mənfi verdi qabağa. Kosinus mənfi kök altında 2 bölünsün 2-ni. O baxımdan 180-dən çıxacaq 45-ə. Eləcə 135. Üstü gəlsin 135. Çıxılsın. Tangens 1-i nə vaxt alır? 45-də. Sonra kök altında mənfi kök altında 3-ü də mənfi kök altında 3-ü də alır 60-da. Olur 60 dərəcədə. İndi bunları çıxın 90. Bax, elə bunları toplayanda eləcə 0. Elə bir cavab var 8-ə. Bəli, var. Bax, bunları toplayanda hamısı deməli elə də 90. Bunları da 0 dərəcə. Belə. Uşaqlar, sinusun əslində belə bir şey olanda, məsələn, sinus və aksinus, məsələn, 1 olanda, bu sinusla aksinus gedir, tərs olduğu üçün 1 alınır. Məsələn, belə bir şey ola bilər. Onun baxımdan da, bu da mənfi pi bölünsün, müsbət pi bölünsün 2 parçasında olmalıdır. Mənfi pi bölünsün 2. 92-ni bölək 92-ni bölək 5-ə. Xarını alır. 92-ni 5-ə böləndə deməli 18 dəfə 90 qaldı 2. Qaldı. Bu 18 dəfə alındığı üçün 18 pini atdım. Olacaq aksinus 10-cu sual. 9-cu sual. Sinus 92 bölünsün 5 pi. Deməli, aksinus, bir dənə də sinus 92 bölünsün pi. Bu da olacaq
sinus 18 pi üstə gəlsin 5'də 2 pi. 18 pi'ni atdım o tərəfə sinusa görə. Getdi. Arc sinus bir dənə də sinus 5'də 2 pi. Belə bir şey qaldı. Bunu da uşaqlar bu sinusdan aksinus gedir axı. Qaldı 5'də 2 pi. Yəni belə bir şey deyim ki, bunu bölürsən 5'də 2 qalmır. Onu 5'də 2 pi'ni saxlayırsan. Bunda da eyni qaydadır. 37'ni 9'a bölürsən 4 9'a 1 pi qalacaq. Ondan başqa uşaqlar bunda da sinus nə vaxt alır bunu? Sinus alır. 12-ci sual. Sinus. Kök altının üst bölünsün 2'ni alır 60 yox 30'da. Çıxılsın. Kök altının 2'ni kosinus belə deyim 120'də alırdı. 120'də kosinus 120 pi bölünsün 3'də də 60 deməkdir. Deməli 2'də 1 üstə gəlsin. Niyə üstə gəlmə? Kosinus 180 alınır. Kosinus 180'də mənfi 1 olduğu üçün minus olacaq. Bu derece 1 tam 2'də 1, bu derece 2'də 3, 1 tam onda 5. Belə. Belə də saxlayıblar. Bunlar da eyni qayda uşaqlar. Çevirmə üsuluna görə olacaq kosinus bunu dəstə izah edirəm. Kosinus ad dəyişəcək. Dəyişdi. Bəli, kosinus oldu. Deməli arc deməli kosinus 3'də 2. Və işarəni də baxaq bir dənə. 4-cü qrupda sinus mənfidir. Üstə gəlsin. Ad dəyişəcək. Bəli, olacaq sinus. Və arc sinus 7'də 3. İndi uşaqlar bu kosinus gedəcək. Bunlardan da sinusun da sinus gedəcək. Olacaq 3'də 2. Üstə gəlinsin. 7'də 3. Bunlar da gedəndə 7'də 3. Bunlar da yeni vaxt getsin. Bunu 7'yə. Bunu 3'ə. 14. 22. 21'də 23. 21'də 23. Cavab B bəndi. Belə. Şöyle kosinüsün özünün ala biləcək qiymətlər belə. Sinusun. Mənfi pi bölünsün 2, müsbət pi bölünsün 2 təqvanda qiymət alır. Deməli onda 17-ci sual 2'də olacaq. Deməli onda biz buna baxmalıyıq ki sinusun qiymətlər oblastı nə olduğunu tapmalıyıq. 2 üstə gəlinsin. 10 bölünsün. Sinus 4x minus 1'in ala biləcək qiymətlər pi bölünsün 2 ilə mənfi pi bölünsün 2'nin arasında qiymət almalıdır. Gətirib qiymətin yerinə yazsam. Mənfi pi bölünsün 2 qoysam birinci. İxtisar getdi. Olacaq 2 çıxılsın 5. Edəcək mənfi 3. O da olacaq 2 üstə gəlsin 10 bölünsün pi vurma pi bölünsün 2 pi ilə getdi. 2 plus 5 edəcək 7. Cavab olacaq mənfi 3 7. Cavab bu şəkildə olacaq. Deməli uşaqlar davamını inşallah özünüz işləyərsiniz. Sağ olun, salamat qalın. Qaydalar atmışam qoyuruq. Ona mütləq baxın. Oxumaq lazımdır, əzbərləmək lazımdır. Yəni bu bölmədə çətinlik deyiləsi bir şey varsa o da qaydadır. Yəni qaydaya baxmaq lazımdır, oxumaq lazımdır. Bütün üsulları. İmtahanı az qalıb, zamanı az qalıb. Sürətli şəkildə hər şey təkrarlamaq lazımdır. Sağ olun, salamat qalın.